Ha şerefsiz. Aa kardeşim necesin? Ay işittim ata olursan tebrik ederim. Nece birsin? Canlı sağ ol. Oğlum. Ay iki oğlan sana ha. Bugün sabah ata olacaksan. Böyle nimun olacaksan uşağa. Ha sen ağzının da aşığını niye bilmirsən ha? Ondan da uşaq söhbəti çıxartmısan özündən. Mən çıxardım can oğlum. Yox, kim çıxardı? Bütün universitet sizdən danışır. Ha mənim uşağa ad fikirləşmişsə. Şəxsən mən Pərviz adını təklif edirəm. Çox şirin səslənir. Başımız xarab olub açsın. Sən bu dostumu yığışdırsa qalacaq əlimdə. Bir dəqiqə dayan da ha. Başla görüm nə olub. Ha nə olacaq ağzına gələndə aşır qızın adına söz çıxadır gəl bağımla mənim uşağım olacaq. Utanmırsan ha. Ona söz deyirsən. Ha sən burada deyirəm. Ya bütün qrupun qabağında üzr istəyəcəksən. Ya da gəlib Zakir müəllimə deyəcəm hər şeyi. Eşitdin məni? Dayan ha. Zakir müəllimə sizə demək lazımdır. Çəkiləsən. Üzr istəyəcək. Ə Nurlan. Tural. Sən ümumiyyətlə qulağının dalını görmüsən? Yenə nə olub burada ha? Nə söz söhbətdir belə? Heç mənim narahat olma.